Çernovitskaya vilayəti Ukraynanın 24 vilayətindən biri. Vilayətin böyüklüyü təxminən 8100 kvadrat kilometrdir. 2023-cü ilin rəqəmlərini götürsək, bu vilayətdə 900 minə yaxın adam yaşayır. Bu vilayət Ukraynanın ən balaca vilayətidir. Bu vilayətə 11 dənə şəhər daxildir. Gertsa, Vizhnitsa, Vaşkovtsi, Kiçman, Novoselitsa, Zastavna, Xotin, Çernovtsi və digər şəhərlər. Bu vilayətin inzibati şəhər mərkəzi Çernovtsi şəhəridir. Bu vilayət 7 avqust 1940-cı ildə yaradılıbdır. Vilayətin inzibati şəhər mərkəzi olan Çernovtsi şəhəri isə 12-ci əsrdə salınıbdır. Buranın əsas gəlir yerlərindən biri kənd təsərrüfatı, heyvançılıq, turizm və digər gəlir yerləri. Bu vilayətin Ukraynanın digər 3 vilayəti ilə sərhədi mövcuddur. Həmçinin bu vilayətin 2 ölkə ilə də sərhədi var. Həmsərhəd olduğu ölkələr Rumıniya və Moldovadır. Sərhədi mövcud olduğu vilayətlər isə bunlardır: İvano-Frankovski vilayəti, Çernopol vilayəti və sonda Xmelnitski vilayəti. Vilayətin olduqca maraqlı və gözəl arxitekturası və təbiəti mövcuddur.